İlyas Yusufoğlu Nizami Gəncədə doğuldu. Bütün ömrünü bu şəhərdə yaşadı. Balaca hücrəsindən Əziz Gəncəbasarından kənara çıxmadan əbədi yaşar əsərlərini yaratdı. Lakin lap başlanğıcdan Nizami nə balaca hücrəyə, nə Gəncəyə, nə Azərbaycana sığa bilmədi. Onun əngin təfəkküründə Mavərənnəhərdən Qafqazlara, yaxın Orta Şərqdən Hindistana, Çindən Yunanistana qədər nəhəng bir məkanda yaranmış elmi ədəbi təfəkkürün inciləri qovuşmuşdu. Və Nizami də Azərbaycanlı olmağı ilə iftixar duyurdu. Ən əvvəl özünü Azərbaycan şairi hesab edirdi, amma həm də özünü bəşərin övladı hesab edirdi. Mənim dərdim böyük dastan. Oxu, dərmanım ol, ey dost. Canım yarə, günüm qarə, sökülmüş danım ol, ey dost. Önümdə mən kəmər bəstə, nəmr etsən gözüm üstə. Carımsan, canım istə, qulam, sultanım ol, ey dost. Səbuhim ol, salıb yadə, qanımdan dolu albadə. Desəm, nəğmə oxu bir də, ahım, əfqanım ol, ey dost. Gələr bayram, sal qıysan, de, harda qaldı bəs qurban? Biraz rəhm eylə, ver fərman, de ki, qurbanım ol, ey dost. Məcər hidran çəkən yarı sevindirməzmi dildarı? Yolumdan yıxdı tikanları, gülüm, reyhanım ol, ey dost. Nizami bir ürək, tövrək, arar yarı tamaşa dək. Bari bir dəm gəlib baş çək, mehim, mehmanım ol, ey dost.